Azərbaycanın orta məktəblərinin birində müəllimin sinifdə məst xumar mahnısına rəqs etməsi sosial şəbəkədə və mediada ciddi müzakirələrə səbəb olub. Bir qaz xəbər verir ki, Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr sektorunun müdürü Cəsarət Valiyev müsahibət qonağı açıqlamasında bildirib ki, Sözü gedən müzakirələri dəyərləndirirlər. Düşünmürük ki, burada nəsə qeyri-adi hadisə baş verib. Sadəcə olaraq müəllimə özünün fərdi iş vaxtından musiqi sədası altında rəqs edib. Burada qeyri-adi və əcəib bir forma görmürük. Hər bir insanın gündəlik həyatında baş verə biləcək bir andır. Mənə elə gəlir ki, bizim mediada bu hadisəyə aqressiv və tünd rənglərin verilməsi doğru deyil. İbtidai sinif müəlliməsi olan Gülüsüm Büləndərlisi isə sözü gedən görüntünün ona aid olduğunu unikal orqa təsdiqləyib. O bildirib ki, video görüntü qış tətilində hesabat Hazırladığım zaman çəkilib. Bayıldan Qaradağə hər gün məktəbə dərs deməyə gedirəm. Həmin gün səhər saat 8.00-dan saat 15.30-a qədər davamlı statistik məlumatlar hazırlayırdım. Yorğunluğumu, stresimi çıxarmaq üçün özümə məxsus notbukda musiqi dinləməyə başladım. Oynadım və Bu görüntünü həmkarlarıma göndərdim. Dədim ki, mən bu vəziyyətdəyəm. Siz necəsiniz? Heç ağlıma gəlməzdi ki, ziyalı adını daşıyan müəllim, həmkarım bu yolla məni rusvay etmək fikrinə düşər. Bu hadisə nə dərs zamanı, nə iş saatımda baş verməyib. Ona da deyim ki, mən şagirdlərimi musiqi dərsinə xüsusi zövqlə keçirən Dəyərdim ki, dərs verdiyim məktəbimizin ən yaxşı xor qrupu mənim şagirdlərimdən ibarətdir. Yeni il tədbirində hazırladığım rəqs nömrəsi hamını heyran etdi. Nədənsə bunu kimsə paylaşmadı. 20 ildən artıqdır ki, məktəbdə müəllim işləyirəm. Dərs verdiyim şagirdlər bu gün Azərbaycanın ən yaxşı ali təhsil müəssisələrində oxuyublar. Gülüsün biləndərlə bir daha hesab edib ki, söz gedən görüntünü yayan həmkarları onun müəllim adına ləkə salmaq istəyiblər. Amma bir daha qeyd etmək istəyirəm ki, söz gedən görüntü dərs və iş saatlarında baş verməyib. Səhfimdir ki, məktəbdə bu görüntünü çəkmişəm. Hesab edirəm ki, orada məktəb və müəllim adına ləçə gətirəcək, nəsə etməmişəm. Hazırda 52 yaşım var. Yaşımın bu çağından sonra da şagirdləmə ruh yüksəkliyi ilə təhsil vermək gücündeyim.